Sepahın Quds ordusunun Suriye'deki iki bölgesi belirir mən sana getirdim. Ve bizim o şehitlerimizin bəli, bizim o şəhidlərimizin çox olması onların fəaliyyəti ilə bağlıdır. Döyüş başlayanda Azərbaycan əsgərlərinə qarşı döyüşən əsas İran snayperləri olub. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Demokratik Dəyişim Partiyasının sədri Əli Mustafa deyib. Partiya sədri Sepahın Quds Korpusunun Suriyadan iki bölüyünün bu döyüşlərdə birbaşa iştirak etdiyi informasiyasını da verib. Məhz bu səbəbdən itkilərimizin buna görə çox olduğunu və münaqişənin Ermənistan tərəfindən başladılmasını əminliklə söyləmək olar deyə Əli Mustafa əlavə edib. Maraqlı odur ki, döyüş başlayanda, həmin gecə döyüş başlayanda Azərbaycan əsgərinin ordusuna qarşı orada əsas vuruşan İran snayperləridir. Bax, o itkinin də həddindən çox olması daha çox bununla əlaqələndirilir. Və informasiya bu yönümdədir ki, bu Sepahın Quds korpusunun Suriyadan iki bölüyü Ermənistana gətirilir. Və bizim əsgərlərlə onlar döyüşüb orada. Sərhəd bölgəsində münaqişədə onlar iştirak ediblər və o İran ümumiyyətlə snayper hazırlamaq üzrə çox ciddi işləyir və hətta Ermənistana da ildə kifayət qədər snayper hazırlayır. Yəni İranın bildiyim qədər Tehranda və Urmiyada belə iki böyük poligonu var ki, orada həm İran özü üçün, həm də ermənilər üçün, hətta PKK üçün snayperlər hazırlayır. Bax, burada da onlar iştirak ediblər və həmin o əsgərlərimizin böyük hissəsi deyəsən o snayperlərin nişangahına çevrilib. Yəni, kısası burada, yəni nəyi demək istəyirəm? Bu informasiya, indi hələ çox maraqlıdır ki, nə rəsmi məqamlar bunu təsdiq və təkzib edir, nə də İran tərəfindən münasibət bildirir. İranın da, burada söhbət ondan gedir ki, bax, bu qüvvələrin ayın 12-sində artıq gecə döyüşlərdə iştirak etməsi, deməli, mənə kifayət qədər əsas verildiyim ki, elə bu münaqişəni Ermənistan tərəfi başlayır. Yəni, Azərbaycan tərəfi, yəni onlar hazırlıqlı olublar. Bir növ provokasiyanı da hazırlayıblar və yəni hücum ediblər, sonra da əks hücumu gözləyiblər. Bizim tərəfdə təbii ki, o provokasiya gedib, əks hücum təbii ki, sərhəddə hücum varsa, sən onun qarşısını almalısan, amma bir qədər hazırlıqsız, yəni düşünüblər ki, əvvəlki erməni ordusudur. Amma gedib orada peşəkar o İran snayperləri ilə üzləşiblər. Və ona görə də həddindən çox iki verilib. Və məncə budur səhnə. Deməli, bu provokasiyanın hazırlanmasında İran və Ermənistan birgə iştirak ediblər. Və məqsəd də yəqin ki, bu olub ki, onlar hücum edirlər bir formada Azərbaycan ordusunu təhrik edirlər və o ordu da deyək ki, belə deyək də, əks tədbirlər görəndə bu həm minalara düşür, həm də bu snayperlərin hədəfinə gəlir. Və nəticədə ciddi bir münaqişə yaranır, status quo pozulur, sülh müqaviləsi aradan qalxır, Zəngəzur dəhlizi açılması məsələsi gündəmdən çıxır və beləliklə də həm İran istədiyi olur, Zəngəzur dəhlizi məsələsi yubanır, qeyri-müəyyən müddətə qədər uzanır. Eyni zamanda Amerika və Fransa da regiona girmək istəyir.